Üşənməgən arzular. Üşənməgən arzularım üşənməy qalıb getdi. Bu tinç türgən yürəgim sevgidən küyüb getdi. Bir gözəl qız tüfəylik hayatım özgərib getdi. Bər-bər arman boldu üşənməgən arzular. Hayatımga quvanç alıb, kelgən edin sen məngə. Yüreğimni yülüp alıp, kettin azap verip menge. Ötken vaxtını eslesem, köz yaşlarım tükülür. Bar-bir arman buldu, üşelmegen arzular. Arzularım köp kalı, sevgi yolu da lek üşelmedi. Men sevgen kız, sever iken özgeni. Mana otdu kanca güller. Ortidan quvlab oylar, bar-bir armon bo'ldi, ushalmagan orzular. Qishda qorlar yoqqanda, qorbo'ron o'ynaganmiz, bahor chog'i bog'larda gullar terib yurganmiz. Esdan chiqmas xotiralar bo'lib qoldi bular, bar-bir armon bo'ldi, ushalmagan orzular.